Ötən gün Mingəçevirdə kütləvi zəhərlənmə faktı qeydə alınıb, 15 nəfər zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Onların qidadan yox, hələ ki məlum olmayan səbəbdən və eyni saatda zəhərlənməsi məsələnin ciddiyyətini artırır. Xəstələrə ilkin tibbi yardım yüksək səviyyədə göstərildi və xəstələr bir neçə saat ərzində vəziyyətləri, halları yaxşılaşdı və evə göndərildi. Diqqət çəkən həm də odur ki, zərər çəkənlər ayrı-ayrı ünvanlarda yaşayırlar. Uşaqları çimizdirən vaxtı hamamda elə gördüm, yəni su qızmır, eləmir, tam biraz gür gəlir, iyisi sonra gəlir, təzdən bağladım, bir də açdım ki, bəlkə düzələr də nəsə gür gəlirdi, bilmirəm, amma su qızmırdı. Təzdəndən yenə bağlayıb, xodunu alıb çeylədim, elə ondan sonra bilmirəm, elə bildim ki, elə uşaqlar hamamdayken elə üçümüz də orada. Da nə oldu bilmirəm. Dönər elə bir ki, şəhid yaralaşırdılar Barisa. 15-16 idi şey adam vardı, yatırdı. Bacadan da öyle deyorsun. Bacadan da öyle, bacan geldi, akşam prokuratoran işte geldi, gazlar arasından yandırdılar, yoxladılar, çekirdi. Mən fikrim oldu ki, nəsə qatırıbdı. Qazan nəsə qatırıbdı. Evet, çünkü yaxşı bu sırağa cinli olmayıbdı. Yaxşı, mənim problemim varsa, qoy məndə olsun. Yaxşı, şəhərdə ikinci bir adam da olsun. 15-16 nəfər olmaq nə demək səncə? Bəli, qaza nəsə qatılır, amma nə qaza qatılan maddə haqqında elə Azərqazın nümayəndəsi açıqlama verdi. Qazın tərkibinə qış mövsümündə 1000 kub qaza 16 qram adrant əlavə olunur. Yay mövsümündə həmin miqdar 8 qrama təşkil edir. Bu da əhalinin, abunətləri qaz sızmaları, qazın sızması olan vaxtı bu iqox, bu zəhərli bir maddə deyil. O hiss etdirmək üçün, onlara xəbərdarlıq etmək üçündür. Problemi yaradan tüstü bacalardı deyib mövzunu bağlamaq istəyəndə məlum oldu ki, qazdan zəhərlənənlər arasında olan bir ailənin hamamda yox, mətbəxtə halı pisləşib. Şəhərin 20 yanvar 18, mənzil 10 ünvanında yaşayan ailə də zəhərlənənlər arasında olub. Hamamda bizim bütün nutqa yoxdur. Başqa, yəni burdan da olubsa, evə də olub, belə burdan olub. Amma belə qaz yanırdı. Qazın, bəli, yanırdı. İyi, heç bir iyi yox idi. Qəti, yəni iyi yox idi. Yəni, amma rəngində var idi. Elə bil ki, rəngində problem var idi. Fərqli rəng, qırmızı yanırdı, hərdən bir göy yanırdı. Mingəçevir Şəhər Prokurorluğunda məsələ ilə bağlı araşdırmalara başlanılıb. Elnur Tofiq, Elmin İsfəndiyarov, Samir Oruç, ASTV Xəbər.